Hörmətli izləyicilər, Qarabağda vəziyyət yenidən qarışa bilər. Bunun üçün həm İran, həm Ermənistan, həm də Fransa böyük fəallıq nümayiş etdirir. Xüsusilə son proseslər yaxın zamanda bölgədə eskalasiya ehtimallarını hər ötən gündə da artırır. Bu faktı 2 gün əvvəl Azərbaycan mediasında ildırım sürətinə yayılan İran və Ermənistanın Azərbaycana hücum planı ilə bağlı məlumatı da təsdiqləyir. O məlumatda da yer aldı ki, Ermənistan Azərbaycana qarşı növbəti dəfə hərbi təxribat həyata keçirməyi planlaşdırır. Təxribat planının hazırlanması və həyata keçirilməsində İran İslamın glabı çeşciləri korpusunun 30 hərbçisindən ibarət təxribat qrupu iştirak edəcək ki, əməliyyat qrupunun rəhbəri adı Azərbaycan hökumətinə məlum olan Sepa generaldır. Məlumatda da qeyd edildi ki, hazırda Sepahan əsasən etnik Azərbaycanlılardan təşkil olunmuş və xüsusi təhrim keçmişli versiya qrupu Ermənistan-Azərbaycan sərhədinin bir əvəzə yaxınlığında, Sünik rayonunda yerləşdirilib və burada Ermənistan Müdafiə Nazirliyinin kəşfiyyat idarəsi və hərbi-təlim xidməti ilə hazırlıq işləri aparır. Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə xidməti müşavirədən nazir-məvənləri, qoşun növü komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri, həmçinin video bağlantı vasitəsi ilə hərbi birlik və birləşmə komandirlərinin iştiraki ilə toplandının keçirilməsi və orada Nazirin ehtimal olunan təhdidlərə qarşı qabaqlayıcı tədbirlərin görülməsi barədə tapşırıq verməsi, Azərbaycan tərəfinin deşifrə etdiyi İran və Ermənistan tərəfinin hücum niyyətlərindən əl çəkmədiklərini və bu istiqamətlərdə fəaliyyətlərini davam etdirdiklərini anlamına gəlir. Böyük ehtimalla Azərbaycan şərhviyat məlumatlarına istinad eliyərək özü üçün artıq dəqiqləşdirib ki, Sevan iştiraki ilə Ermənlilər Azərbaycanı puskiyə salmaq niyyətindən nəyin gəlçəymiyib, hətta bu istiqamətdə işlərini daha da intensivləşdirmiş ola bilərlər. Odur ki, Azərbaycan mümkün təhlükəni onun ərazi bütövlüyünə, suverenliyinə qarşı baş verə biləcək istənilən təhdidi önləmək məqsədilə artıq gözünü dörd açaraq, bölgədəki istənilən yer dəyişməni ciddi şəkildə müşahidə eliyərək adekvat tədbirlər Ermelde. Zəre qədər də olsun şübhə edilmir ki, Tehranla İrvanın Azərbaycanə qurduğu məkillli plandan qərbdə də məlumatlıdılar. Hər kəsin xatirindədir ki, Braqa görüşündə Avropa İttifaqının mülki missiyasının göndərilməsi ilə bağlı qərar qəbul edilmişdi. Sonradan Ermənistan və Avropa İttifaqı arasında Azərbaycan imtina elədiyi saziş üzrəndən mülki missiyanın Qərbi Zəngəzurda monitorinqin müddəti bir tərəfli şəkildə uzadıldı. Azərbaycanın mövqeyi öyrənilmədən, izazəsinin olub-olmadığı soruşulmadan Erməni və Fars mediaсынын yaydığı son məlumatlarda isə biz artıq görürük ki, 200 nəfərdən ibarət Avropa İttifaqı missiyasında Fransadan polis qüvvələrinin olacağı qeyd edilir. Bu detal bir daha deməyə əsas verir ki, Ermənistan sülh sazişi imzalamaq fikrindən tamamilə daşınıb. Onu bundan daşındıranların adları isə artıq hər kəsə bəllidir. Rəsmi iravan daha nəyincə sülh barədə düşünür? Əksinə olaraq bölgənin yenidən qaynar savaş ocağına dönməsi istiqamətində Fransadan verilən tapşırıqların icrası ilə məşğuldur. Bundansa belə qənaətə gəlmək olur ki, Macron və Pashinyan sözlərinə əməl etmirəyərək mümkün deyil, güc strukturlarını Ermənistana gətirməylə sərhəddə Sepahın iştiraki ilə planlaşdırdıqları plana uyğun olaraq baş verə biləcək hər hansı bir insident zamanı öz hərbi birləşmələrinin xidmətindən istifadə etməylə lokal hərbi döyüşmanı total savaşa çevirmək üçün müəyyən plan tərtib eləyiblər. Bu planın baş rollarından biri isə İranın adı ilə bağlıdır. İranın Ermənistandakı səfiri Abbas Bədəxşan Zohurinin İran-Ermənistan münasibətlərinə həsr edilən tədbirdə Azərbaycanı hədələməsi bu rejiminin Azərbaycanla olan əsl kin-küdurətini növbəti dəfə isbat eləyir. Zohuri qeyd eləyir ki, İran ona problem yaratmağa çalışan kiçik ölkələri cəzalandıra bilər. İranın Ermənistandakı səfəri eyni zamanda bildirib ki, Tehran Avropa İttifaqının müşahidəçi missiyasının adı altında Fransa jandarmalarının Ermənistan-Azərbaycan sərhədində yerləşdirilməsinin əleyhinə deyil. Bu bəyanatın özü də bir daha dəstəkləyir ki, İran, Ermənistan və Fransa tandemi birlikdə nə isə düşünüblər. Yoxsa dünənə kimi sərhədlərinə regional yad kənar dövlətlərin hərbi birləşmələrinin gəlməsindən naradlığını ifadə edən, qərbin burnunun ucunda yerləşməsinə imkan verməyəcəyini bildirən molla rejimi birdən-birə niyə bu qədər fikir dəyişdiyinə getsincə Görünənə görə ki, Tehran da artıq İslam din, Şii qardaşı adı altında pərdələnməyin daha mümkün olmayacağını, Azərbaycanı bu zamana kimi aldadaraq donandan-dona girməyin artıq mümkünsüzlüyünü dərk eləyir. Bu səbəbdən də mollalar rejiminin nümayəndələri artıq Azərbaycanla bağlı, region, bölgə ilə bağlı hər hansı bir bəyanat səsləndirərkən ifadələri seçmirlər, fikirlərini riyakarlıqla pərdələmirlər, hər sözü açıq danışırlar. Çünki artıq hər kəsin kimin kim olduğunu bildiklərindən çox yaxşı xəbərdardılar. İran, Fransa və Ermənistan tərəfindən bölgədə yeni eskalasiya riskinə hesablanmış bu plansa, Cənubi Qafqazda olduqca təhlükəli dövrün başlanğıcını qoya bilər. Bu təhlükə əsasən daha çox məhz Ermənistanın adı ilə bağlı olacaq. Çünki Fransanın silahlı birləşmələrinin İran Molla Fars rejiminin xeyirduası ilə Qərbi Zəngəzurə gəlməsi Azərbaycanə qarşı məkillerli siyasət quranlar üçün iflasla nəticələnəcək. Bunu deməyə bir çox əsaslar elə indidən mövcuddur. İstər Ermənistan, istər İran, istərsə də Fransa unutmamalıdır ki, Hazırda Laçın dəhlizində giriş-çıxış Azərbaycanın nəzarətindədir və bundan sonra həmin istiqamətdə Azərbaycanlı ekofeyalları, QED və vətəndaş cəmiyyəti nümayəndələrini daxili qoşunların xüsusi təyinatlı qüvvələrinin əvəz edəcəyi də istisna edilə bilməz. Politoloq Şəbnəm Həsənova deyir ki, İslar Rusiya-Ukrayna müharibəsi istərsə istər də yeni dünya nizamının formalaşdırılmasına gedən yolda əsas düyün nöqtələrindən biri olan Cənubi Qafqaz və regionda Azərbaycanın yaratdığı reallıq müxtəlif ölkələr arasında çox qəribə, bəlkə də daha öncə az ehtimal olunan, hətta bəzən çaşqınlıq doğuran əlaqələri və ittifaqları səthə çıxarıb. Bunlardan biri də regionumuzda Azərbaycana qarşı birləşən Fransa və İran arasında mövcud olan qəribə bənzər yanaşmadır. Hərçənd bu ittifaqın detalları nə bağlı bənzər yanaşmadan ya da daha dəqiq ifadəliyə ki, müəyyən vaxt periodunda susqunluqdan başqa real, konkret bir şey yoxdur. Ona da qeyd eləyir ki, cənab prezident İlham Əliyev hər zaman çıxışlarında bir həqiqəti vurğuluyurdu ki, dünyanın fərqli regionlarında olan münaqişələrə baxışda bu dövlətlər fərqli yanaşma ortaya qoysasalar da, nəzən Azərbaycana gələndə birləşirlər. Molla Fars rejimi Azərbaycan və Türkiyənin regionda daha da güclənməsindən maraqlı olmadığı üçün strateji vəh qazanmaq baxımından Fransanın region na daxil olmaq cəhətlərinə göz yummaq niyyətindədir. Azərbaycanın 2-ci Qarabağ müharibəsində Ermənistan üzərində qələbəsindən sonra İran uzunmüddətli gizli davam edən diplomatik təhrifatlarını, iqtisadi müharibəsini və Azərbaycana qarşı verbal və hərbi təcavüz təhdidlərini nümayişədar və dramatik şəkildə artırıb. Ermənistanın olan dəstəyinin keyfiyyətcə bu sahələrin hər biri üzrə artması Azərbaycana qarşı elə bu sahələrin hər birində də özünü biruzə verir. Dövlət başçımızın da qeyd elədiyi kimi 2023-cü il həlldici İl de baş verə biləcək hərbi eskalasiyalar, daxili siyasət təlatümlər və iqtisadi böhranlar İran və Qafqazın geosiyasi riskini artıra və regional təhlükəsizliyi ciddi təhdid eləyə bilər ki, bunun da nəticələri bütövlükdə Avrasiya strateji şahmat taxtasını geniş şəkildə dəyişə və hətta poza bilər. Bu baxımdan da baş verən hadisələrin atılan addımların hara apardığının və aparacağının müəyyənləşdirilməsi sadəcə İran və Ermənistanın məsələsi deyilsə, heç təkcə bu iki aktorluq olan məsələ deyil. Ermənistan faktiki olaraq kimin 20 iyul noyabrında 2-ci Qarabağ müharibəsinə son qoyan üçtərəfli bəyanatda Azərbaycanla Naxtəvan arasında əlaqəni təmin etmək öhdəliyini üzərinə götürüb. Bir faktı da nəzərə alaq ki, Tükmənçay müqaviləsinin imzalanmasından 195 il ötür və yaxın keçmişdə bu müqaviləyə yenidən baxılmasını istəyən İranlı parlamentarlar var idi. Hətta İran iddia eləyirdi ki, bu müqavilənin hüquqi baxımdan qüvvədən düşməsi ilə bağlı əlində sənədlər var. Deməli bir daha sübut olunur ki, İranın narahat olduğu məsələ şimallı və cənublu bütöv Azərbaycan məsələsidir. İqtisadi cəhpədə İran İslam İnqilabı Keçiciləri Korpusu Ermənistanın iqtisadi liderləri ilə texnologiya və müşahidə sahələrində hərbi sənaye əməkdaşlığına gücləndirir. Nəzərə alsaq ki, Zəngəzur dəhlizinin açılmasında böyük güclər maraqlıdır, Ermənistan bu güclərə çıxış tapmaqdan da geri qalmır. Belə ki, Süyunik vilayəti qubernatorunun müavini Çinin İravandaqı səfəri ilə görüşdə hərbi sənaye sektorunu istisna etmədən bölgə Çinin birbaşa xarici investisiyalarını alqışladığını bildirmişdi. Deməli, Ermənistan daha təhlükəli dənizlərdə özərək regionun bir-biri və dünya ilə iqtisadi inteqrasiyasına ciddi şəkildə zərbə vurmaq istəyir. Ermənistanın bir dövlət kimi zərərli aktor olduğu bir daha sübut olunur. İran-Ermənistan münasibətlərinə gəldikdə isə Ermənistan indiyə qədər uzun müddətlik ki İranın müttəfiiqi olub. İkinci Qarabağ müharibəsinin nəticəsi daha geniş regionda geosiyasi və geoiqtisadi dinamikanı dəyişdiyindən bu İttifaq indi regional əsində makroregional əhəmiyyət kəsb etmək hədəflərini qarşısına qoyub. Ermənistanın əsas silah tədarükçüləri Rusiya və İrandır. Fransa və Ermənistanın münasibəti isə digər qərb ölkələri ilə tam eyni deyil. Fransızdakı Erməni lobbisi Fransanın nüfuzlu hərbi sənaye kompleksini yeni təchizatlarla şişrənləndirərək öz ölkələrini Cənubi Qafqazda yeni avanturaya sürükləmək istəyir. Rusiyanın Qafqazda mövqelərinin əldən çıxmasına getdiyini düşündüyü yolda İran bu boşluğu Türkiyə və Azərbaycanə vermək istəmir. Yəqin ki, yaxın tarix boyu özünə düşmən bildiyi Türkdən isə uzaq müdaxiləsini sonra məhdudlaşdıra biləcəyini düşündüyü Xristiyan fransız yaxşı da deyə düşünür. Ona görə də Fransa jandarmasının sərhədə gəlməsinin onlar üçün bir əhəmiyyət açıq etmədiyini bildirir. Bu da hələ ki. Həqiqət odur ki, hər hansı bir lobbi qrupunun imkanları nə qədər geniş olursa olsun, hadisələrin real məntiqi Fransanı sonda daha ölçülü və biçilmiş siyasətə getməyə vadir eləyəcək. O baxımdan ki, Fransa İran ittifaqının reallaşmasından söhbət gedirsə, İran hakimiyyətinin toksikliyi və rejimin qeyri-müəyyən perspektivləri Fransanın İranla siyasi və təhlükəsiz əməkdaşlığını qeyri-mümkün eləyəcək. İranə döndükdəsə görünür, İran bu müddət ərzində Rusiyanın daha da zəifləyəcəyini düşünür. İran Azərbaycan və Türkiyəni də regionda daha da güclənməkdən uzaq tutmaqla strateji vaxt qazanmaq baxımından Fransaya hələlik göz yummaq lazım gəldiyini ölçüb-biçir. İranın zəhər isə nəyin ki regiona bütövlükdə beynaxaq münasibətlər sistemini axır ki, beynaxaq birlik bu ilanı öz yuvasında boğmaqda maraqlı görünür.